Bu kadrda gördüğünüz az yaşlı körpənin əziyyət çəkdiyi xəstəliyin müalicəsi var. Ailənin durumu isə ağır olduğundan az yaşlı uşağının müalicəsinə yetmir. Aidiyyat təşkilatdan və imkanlı şəxslərdən köməklik istəyirlər. Daha ətraflı Səbuhi Eltonlu müqabil Hüseyin təqdimatında. Xanım, buyurun, özü təqdim edin. Məhərəmova Rəsmiyə, Nemətullah qızı, Binə qəsəbəsində yaşayırıq. Övladın neçə alıb xəstəliyini əziyyət çəkir? İndi hal-hazırda 4 yaş 7 aylıqdır. 4 aylığından bildi ki, uşaqda problem var. Həkim bizə məlumat verdi ki, yəni ki, uşaqda problem var, ciddi problemdir. O vaxtdan 4 ayından üstünə düşmüş, müalicə edirik. Uşağınızın xəstəliyi nədir? Uşaq serebral iflizi diaqnozu qoyulub, tetraparetik formasıdır. Ondan əziyyət çəkir, nə otura bilir, nə yeriyə bilir, nə danışa bilir, amma əqli şuuru yerində, yəni tanıyır adamları. Sadəcə hərəkəti yoxdur, yerimək istəyir, amma bacarmır. Xəstəyə ilə balharlarla müraciət etmişsiniz? Uşaq bərpa mərkəzlərində olmuşuq. İran İslam Respublikasına müraciət aparmışıq bir dəfə. Buradan dəfələrlə müayinələr olunub. Bu qədər, yəni indi hal-hazırda müalicə dayanıb, maddiyyata görə dayandırmışıq. Gücümüz çatmır müalicə eləyək. Daha çox hansı həkimin yəni müalicəsi daha effekt verə bilər? İndi İrandan da aparmışam, Azərbaycandan da müalicə. İndi hal-hazırda mən Fərid doktor var. MediPlus klinikasında işləyir. O özü bizə deyib ki, yəni ki, bu uşaq düzələr. Yəni üstünə düşsəz, sizdir, yəni, bizdir. Bu hal-hazırda yəni deyir ki, yəni bu sizdir, bizdir. Bizim köməyimiz, Allahın köməyindən yəni düzələr bu uşaq. Amma ki üstünə düşün. Ki müalicəsi necə deyim, fasiləsiz olmalıdır. Davamlı olmalıdır. O qeyd etdiyiniz həkim neçə kurs müalicə edib ki? Bir kurs müalicə oldu. İkinci kursa uşaq hazırlaşırdıq. Sonra uşaq infeksion xəstəliyinə tutuldu. O həkim də bizə dönə-dönə tapışırmışdı ki, infeksion xəstəliyinə nə istəyirin, uşaq infeksion xəstəliyinə tutulmasın. O müalicə elə bir müalicədir ki, yəni ki, başqa kimyəvi dərman ona dəysə, o uşağın birinci kurs müalicəsi elə bir şey bada getdi də. Ona görə biz ondan sonra başımız qarşıdı uşağın infeksion xəstəliyinə. Bütün maddiyyatı elə bir onun üstündə getdi. Ondan sonra dayandırmışam, amma həkimin o verdiyi dərmanları mən indi hal-hazırda qəbul elətdirirəm. Şükür Allah ki, uşaqda nə qədər mən irəliləyiş görürəm, sinirləri, yatmağı zadı yaxşıdır. Sadəcə bunda bir dənə oturmaq, yerimək məhdudiyyəti var da. Yəni istək var, amma ki, bacarmır. Bunda İran həkiminin müalicəsini beləyətdə dayandırmışsınız. Dayandırdım. O İran müalicəsi düzdür, o da yaxşı idi, amma haradasa mən elə görürüm ki, uşaq elə yatır. Elə uşaq yatırdı, hərəkətsiz idi. Amma bu müalicədə, bu Fərid doktor müalicəsi, elə bir ki, uşaq hərəkətə gəldi, istək artdı onda. Yəni, elə bir tanıyır, evə qonaq gələndə tanıyır hamısını, bilir nədir, nə deyil. Yeməyini məsələn bilir, az olanda uşaq hiss edirəm ki, uşaq acdır yeməyini, yəni doyumunu da bilir. Yəni artıqlaması ilə çox yemir, yəni normal yeyir adi uşaqlar kimi. Sadəcə bunda hərəkət məhdudluğudur, otura bilmir, yeriyə bilmir, danışa bilmir. Amma istək var. Həkim də deyir ki, əsas odur ki, siz sevinin ki, uşağın istəyi var, Allahın köməkliyindən müalicəni eləsək, bu uşaq düzələcək. Bu həkim yəni, danışmağına görə, hərəkətinə görə müəyyən vaxt qoyub, yoxsa deyib bu yaşa o kimi gəlir? Yəni ki, uşaq var, xəstə var, məsələn, 2 kursa düzəlir, xəstə var, 7 kursa, 5 kursa düzəlir. Bu da deyir, müalicənin gedişatından asılıdır. Yəni ki, biz, mənim dediyimi eləyəcək sizə vaxtı-vaxtında, bu uşaq 95% düzəlməlidir. 95% mənə söz verir ki, yəni düzəlməlidir bu uşaq. Əsas o da onun əqli şuuru yerindədir, onun şansımız var. Nə qədər vəzir? Mən yəni xalqımla, millətimlə, imkanlı şəxslərdən kimin bu uşağa biraz da olsa kömək eləmək istədiyi varsa buyursun, köməkliyin göstərsin.